Final yağlarının baş sponsorları ile finalda Zəfər Kubokunun ikinci turunun oyun gününün nəticələrini gəlin yaxından tanış olaq. Beləliklə, A qrupunda maraqlı keçən qarşılaşmada Rahat Market komandası Asfar komandasına qarşı mübarizə aparırdı və Elşən Mustafayevin xüsusilə vurduğu 4 qolla Rahat Market komandası ümumi hesabda 5-4 hesabı ilə qələbə qazanaraq xalların sayını 6-ya yüksəldir. İkinci oyunda isə Milla komandası Panda Boya komandasına qarşı mübarizə aparırdı və Milla komandası Nicat Başayevin vurduğu 3 qolla xallarını 6-ya yüksəltmiş olur. Asfarla oyun çox ağır bir oyun oldu. Əzimkarlığı göstərərək 5-4 hesabı ilə qalib gəldik. İlk 3-4 fikirləşmişik ki, 9 xal minimum alaq, növbəti mərhələyə çıxmaq şansımızı əldə eləyək. Allaha şükür ki, 2 turu qələbə ilə başa vurmuşuq. 3-cü turda və yaxud 4-cü, 5-ci turda qələbə ilə başa vurub bu turu çıxaq. Bütün komandalara uğurlar arzulayıram. Bizim baş məşqçimiz bizi formalaşdırıb, bu vəziyyətə çatdırıb, əziyyəti böyük olan Vüqar müəllim bugün bizimlə yox idi. Allahdan ona şəfa diləyirəm, gələn oyunlarımızda Allah Taala tezliyinə sağalsın, bir yerdə olaq. Ona uzun ömür, can sağlığı arzulayıram, bütün komandalara qələbə arzulayıram, özümüzə də növbəti oyunlarda qələbə arzulayıram. Belə ümumi komandanın bugünkü oyundan narazı qaldım. Yəni üstün oyun gözləyirdim, amma çox zəif oyun oldu. Planlar belədir ki, hədəf qrupu birinciliyidə davamı da yanda belə. Komandada müəyyən əvvəldən dedim çatışmamazlıqlar var. Bugünkü oyunda da nəticəsini verdi. Yəni belə. Əlbəttə ki, hər oyunda bu məsələ ilə bağlı danışırıq. Yəni müzakirələr komanda, ümumi komanda arasında eləyirik. Məqsədimiz müəyyən səhvlər varsa onları aradan qaldırmaq. Növbəti oyunda ancaq bugünkü oyundan belə razı qalmadım. Bugünkü oyuna görə mən bütün komanda üzvlərimizə çox sağ ol deyirəm. Çox çalışdılar, çox əzmkarlıq göstərdilər. Və bir şey deyim ki, bizim komanda yeni yığılıb. Yəni bu mini futbolla yeni komanda şəklində, şirkət şəklində qoşulmuşuq və məşğul olduq. Və məncə keçən oyuna baxanda bu gün daha yaxşı, daha bir addımlar əldə edirik biz. Yəni fiziki cəhətdən, texniki cəhətdən daha yaxşı oynadıq və daha yaxşı əzmkarlıq nümayiş etdirdik. Deməyən çatışmayan cəhətlərimiz var. İnşallah bu çempionatda biz birinci ildir iştirak edirik. Və bu çempionatda biz bir təcrübə toplamaq məqsədi ilə çalışırıq ki, təcrübə toplayaq. Və inşallah növbəti illərdəki çempionatda daha bundan da güclü, daha yaxşı, daha kollektiv olaraq daha yaxşı hazırlaşıb, daha güclü formada çıxış eləmək inşallah hədəfimizdir. Ziraat Bank Azərbaycan komandası Zeytun Farmla mübarizə aparırdı və Zeytun Farm komandasının oyuncusu Cəmal Mövsümov vurduğu 3 qolla komandasına ümumi hesabda 6-1 qələbə qazandıraraq xalların sayını 3-ə çatdırmış oldu. Biz bu çempionatda ikinci çempionatda çıxış edirik və hələ tam püxtələşməmişik və bizim də 3 oyuncumuz xəstə olduğu üçün bu çempionatda iştirak edəmir. Ona görə biz biraz zəif iştirak edirik. İnşallah gələcəkdə qələbələr qazanacağıq və bunun üçün də əlimizdən gələni edirik. Mən bütün komandamızın adından təşkilatçılara çox sağ ol deyirəm. Çox gözəl turnir təşkil ediblər. Oyuna da gəldikcə bilirsiniz ki, birinci turda bizim klubda uduzmuşdu, Ziraət Bankda uduzmuşdu. Ona görə də ehtiyatla başladıq oyunu və bizim əsas məqsədimiz bu oyundan qalib gəlmək idi və mən öz oyuncularımı təşəkkür edirəm ki, bu oyunda əla oyun nümayiş etdirdilər və bu oyundan qalib çıxdılar. İnşallah gələcək oyunlarda da biz bundan da yaxşı oyun göstərib, qrup mərhələsindən çıxıb playofflara çıxmağa məqsəd qoymuşuq.
B qrupunda isə Holçum Azərbaycan komandası İnci qrup komandasına qarşı mübarizə aparırdı və İnci qrup komandasının oyuncusu Eminin vurduğu 4 qolla ümumi hesabda 7-6 qələbə qazanaraq xalların sayını İnci qrup komandası 6-ya yüksəldir və B qrupunun ikinci keçən qarşılaşmasında isə böyük hesablı nəticə qeydə alınır. Azərsun komandası Avromaq komandası səfərindən 17-1-lik hesablı qələbə qazanır və görüşdə Bayram Nuruzadə və Emin Əliyevin vurduğu 5 qol, hərəyə vurduğu 5 qol görüşün taleyini bölgesinde həll edir. Veysaloğlu komandasından da Agrokredit komandası mübarizə aparırdır ki, bu oyunda da Veysaloğlu komandasından qol yağışı gəldi və 15-0'lıq nəticə ilə Veysaloğlu komandası aktivinə 3 xalı yazır. Oyunda isə ən çox vuran qol Orxan Babayevə aiddir. 7 qolla fərqlənərək komandasına lazımi 3 xalı qazandırmış olur. Yəni 7-6 udmağına komandamızı təbrik edirəm. İnci qrup olaraq ən axırıncı qoşulmuşuq bu turnirə. İnşallah hədəfimiz çempionluqdur. Xeyirlisi Allahdan. Birinci ilk növbədə rəqibləri təbrik edirəm qələbə münasibəti ilə. Çox yaxşı oyun alındı. Kəskin idman mübarizəsi şəklində keçən oyun. Təəssüf olsun ki 7-6 uduzduq. Bu turnirdə ikinci tur, ikinci məğlubiyyətimizdir. Birinci oyundan sonra əsas oyuncularımız zədələndi. Çox təəssüflər olsun ki bu da belə nəticə gətirdi. Amma qarşıda 3 oyun var. Mən ümid edirəm ki, biz daha da yaxşı oynayacaq və bu qrupdan çıxacaq. İlk öncə çempionatın təşkilatçılarına təşəkkürümü bildirirəm. Doğrudan da hər şey çox yüksək səviyyədə təşkil olunub. İstər komandaların səviyyəsi olsun, istər çempionatın səviyyəsi doğrudan da möhtəşəmdir. Oyunlardakı atmosfer təqdirə layiqdir. Biz də Veysaloğlu MMC olaraq, Veysaloğlu qrup olaraq hədəfimiz inşallah ki çempionluqdur. Yəni, əlimizdən gəlin eləyəcəyik buna görə. Düzdür, çempionatda çox güclü komandalar var, hörmətə layiq komandalar var. Elə bunlardan biri birinci turda oynadığımız Azərsun komandası. Onlar da çox böyük hörmətim var, onlara da uğurlar. Yəni, onlardan başqa Sokar var, Giltex var. Adlarını çəkmədik, həm düzdürü sayısınlar, amma da oradan güclü komandalar var. Amma bizim hədəfimiz çempionluqdur. Komandada APAV-a yüksək səviyyədədir, hər şey yaxşıdır. Məşqlərimiz olur, yəni ciddi hazırlaşırıq. İnşallah ki, Allahın köməkliyindən hər şey yaxşı olar. Futbol şansı da bizim yanımızda olar inşallah. Axıra kimi gedərik. Bütün komandaları uğurlar. İlk növbədə təşkilatçılıqla bağlı bir söz demək istəyirdim. Düzdür, şirkətlər arasıdır. İlk növbədə Vüsal bəyə təşəkkürümü bildirirəm. Belə bir çempionat keçirdiyinə görə biz də yəni şirkətlər olaraq, Azərsun olaraq yəni buna qatılmışıq. İnşallah hədəfimiz çempionluqdur. Düzdür, qrupda biraz yəni oyunlar biraz böyük hesablı olur. Yəni komandalar da tam güclə deyillər. İnşallah hədəfimiz çempionluqdur. Yəni finalla olan zəfər kubokudur. Birinci çempionluq kimi bir özümüz olmaq istəyirik. İnşallah da iddialıyıq. Komanda da ABAV-a gördüyünüz kimi də yəni yüksək səviyyədədir. Hamı can atır, hamı demək olar ki, bir yerə vurur udarı, zərbəni. Ona görə də yəni inşallah çempion da özümüzü görürəm. C qrupunun favorit komandalarına Xırdalan Şərab komandası FAB Azərbaycan komandasına qarşı mübarizə aparırdı. Elnurun vurduğu 3 qolla ümumi hesabda 900 hesabı ilə qələbə qazanan Xırdalan Şərab aktivinə daha 3 xalı yazmış olur və C qrupunun ikinci oyunda Şirvan Agro komandası Bank VTB komandasına qarşı mübarizə aparırdı. Tural Məmmədovun poker elədiyi maçda ümumi hesabda 9-0 qələbə qazanan bankirlər xallarını 4-ə yüksəldir. Oyun belədir ki, yəni hər rəqibə eyni gözlə baxırıq deyə, yəni tam şəkildə hazırlaşıb bu həftə boyunca hazırlaşıb girmişdik. Yəni oyunun nəticəsi də istədiyimiz kimi oldu. Kompakt şəkildə oynamaq istəyirdik. Yəni hər oyun daha da üstünə qoya-qoya gedirik. Yəni istədiyimiz oyunu, istədiyimiz nəticəni, məşqçinin bizdən istədiyi nəticəni ala bilirik. Yəni hər oyun artıraraq. Komandanın gələcək planları da ki, yəni hədəfimiz birincilikdir əlbəttə ki, hər komandanın olduğu kimi birincilik üçün çalışırıq. Yəni zəif komanda, güclü komanda deyə baxmırıq. Hər komandaya eyni gözlə, eyni formada hazırlaşırıq. Abu Hava komandada ikinci oyuna çıxdıq. İkinci oyun nisbətdə qalib gəldik. 9-0. Müdafiə yönümlü oynadıq.
taktikamız belə idi ki, qol bıraxmayaq və onun da əlindən gəldiyi qol bıraxmadıq. Növbəti oyunumuz Bank BTB ilədir. Demək olar ki, növbəti oyunda bilinəcək qrupdan çıxıb çıxmamamız. Ümumi komandadan, yəni nəticədən razı qaldıq. Hamı uğurlar növbəti oyunlarda. C qrupunun sonuncu qarşılaşmasında olan Mibella və Bank BTB komandaları mübarizə aparırdı. Maraqlı və sərt keçən qarşılaşmada Bank BTB komandası 6-5 hesabı ilə qələbə qazanır və oyunda 4 qola yadda qalan BTB komandasının oyuncusu Nurəli Əsədov olur. Biz bu turnirə iştirak eləməkdən öncə Hüsal müəllimə təşəkkür edirik təşkilatçılığına görə. Oyuna gəldikdə rəqib komanda çox güclü, fiziki cəhətdən bizdən də güclü olan komanda idi, məlumatımız var idi. Daha öncədən biz bu oyuna hazırlaşdıq güclü bir şəkildə və inanıram ki, öz komanda yoldaşlarımız oyunumuzu göstərdi və inanılmaz bir qələbə qazandıq. Rəqib komandaya təşəkkür edirəm, gələcək oyunlarda uğurlar arzulayıram. İnşallah gələn oyunlarda qalib gələrək növbəti turda digər komandalarda daha bizdən digər qrupun nisbətən zəif komandasından qarşılaşıb daha yuxarı nəticələrə çıxmaq əldə etmək istəyirik. Oyun haqqında, yəni ki, belə deyim, rəqib çox qəşəng komandaydı. BTB-yə təşəkkür edirəm belə gözəl oyuna görə. Əslində gözləmirdik. Belə saymamazlıq kimi çıxmasını çox biraz yüngül çıxdıq. Onu da cəzalandıq, uduzduq. Gələn oyunlara belə də hazırlığımız yüksək səviyyədə gedir. İndi bəzi uşaqlar zədəlidir, bəzi uşaqlar işlə əlaqədar biraz alınmadı. İndi inşallah belə səhvlər gələcəkdə təkrarlanmaz və ciddi yanaşarıq. D qrupunda Azestik komandası Kobe komandasına qarşı mübarizə aparırdı. Oyuna yaxşı başlayan tərəf Kobe komandası olsa da, sonda geri dönüş edərək Azestik komandası 500 hesablı qələbəyə sevinən tərəf olur və Sabirin 3 qolla yadda qaldığı qarşılaşmada Azestik komandası aktivinə 3 qalı yazmış olur. Birinci təşkilatçılara çox sağ ol demək istəyirəm. Bu gözəl turniyi təşkil ediblər. Çox sağ olsunlar. Komandanın oyun gedişatına görə deyə bilərəm ki, yəni maraqlı oyun oldu. İlk hissəni qabaqda olsaq da bir qapçımızın olmaması, həm də arxa zaşnikimizin olmaması ikisi də birinci oyundan sonra biraz xəstələnmişdi. Oyunda biraz yəni zəif çıxış elədi. Ona görə yəni birinci hissədə öndə keçsəydi, ikinci hissədə uduzduq. Bu bir oyundur. İki komandadan biri udmalıdır. Yəni inşallah gələcək oyunlarda daha yaxşı çıxış eləyərik. Keçən oyun bəzi tərsliklər oldu. O cümlədən bu oyunda biz yaxşı hazırlaşdıq, gəldik. Keçən oyundakı tərsdikləri biz aramızda müzakirə edib bu oyuna çox yaxşı hazırlaşmışdıq və bütün komanda yoldaşlarımı təbrik edirəm. Kobiyada çox fiziki cəhətdən çox güclü komanda idi. Əzimkar mübarizə nəticəsində qalib gəldi. Təşkilatçılara öz minnətdarlığımı bildirirəm ki, bu cürə bizi bir araya toplayıb idman sağlamlıq deməkdir və şirkətləri belə bir başçılıq edərək bir yerə toplayıb. Bütün komandalara uğurlar deyirəm, sizə təşəkkür edirəm. D qrupunda ikinci qarşılaşmada Giltix və Bazarstor komandaları məsələyə aydınlıq gətirmişdi və gərgin keçən qarşılaşmada Bazarstor komandası 3-0 hesablı üstünlük əldə etsələr də Azər Mahmudovun sonunda müdafiəyə daxil olduqdan sonra Süleyman Priyevində vurduğu, hücum xəttində vurduğu 5 gözəl qol nəticədə Giltex-ə 7-5 hesablı qələbə qazandırır və aktivinə 3 xalı əlavə edir. Oyun maraqlı keçdi. Rəqib komandaya təşəkkürümüzü bildiririk. Çox gözəl oyun oldu. Başa-baş mübarizə getdi. Geriyə düşməyimizə baxmayaraq geri dönüş elədi. Möhtəşəm oldu. Qol vurmadım. Komandanın qələbəsində böyük pay sahibi oldum. Əsas komandanın qələbəsidir. Yəni qol vurmaq kim vurursa əsas qələbədir. Komandanın planı təbii ki, çempionluqdur. Hamı olduğu kimi çempionluqdur məqsəd. Bu hava içəridə çox əladır. Yəni qardaşlar çox sağ olsunlar. Deyirik, gülürük. Hər yerdə bir yerdəyik. Öz təşəkkürümü bildirirəm komandamadır. D qrupunun daha bir maraqlı qarşılaşması olan Sokar və FMC komandalar arasında oyun baş tutdu. Beləliklə, FMC komandası minimal hesabla qələbəyə sevinən tərəf oldu. Oyunda yeganə qolu isə Anar Qasımov vurdu. Çox ağır oyun oldu. Həqiqətən də minimal hesablı qələbə ilə qalib gəldik. Komandamızın bütün heyətini təbrik edirəm. Həqiqətən də mübarizə apardıq və
meydanda sözümüzü dedik. Buna çok sevinirim. Gələcək məsələlərə qalanda isə qrup göründüyü kimi çox ağır qrupdur. Mən yardım etdi, ölüm qrupudur bizim qrup. Gələcək planlarımız ondan ibarətdir ki, qələbələrimizi yadımızdan çıxardırıq və növbəti oyunlara qələbə niyyəti ilə, qələbə əzmi ilə başlayacaq, vuruşacaq yenidən. İnşallah ki, güclü qalib gəlsin. Final yağlarının baş sponsorluğu ilə Fair Liqa Şirkətlər Liqasının ikinci turuna yekun vuruldu. Kanalımıza abunə olmağı, like etməyi və paylaşmağı unutmayın. Və sizinlə mən idim, Tural İskəndarov. Hələlik.